Salam. Bu veriliş Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə yardımı ilə Qlobal Media və Siyasət Araşdırmaları Mərkəzinin rəqəmsal məkanda milli kimlik, təxribatlara qarşı mübarizə layihəsi çərçivəsində hazırlanıb. Qonağımız Azxəbər.com saytının direktoru Əfsərəddin Ağalırovdur. Əfsərəddin bəy, xoş gəlmisiniz. Müzakirə mövzumuz rəqəmsal savadlılıq, informasiya əsrində düzgün düşünmə bacarığı olacaqdır. Əfsərəddin bəy, rəqəmsal dünya hazırda olduqca genişlənibdir və həqiqətən də bu platforma genişləndikcə burada savadlı kadrlara və ümumiyyətcə bu sahədə yeni təhsil metodlarına ehtiyac olur. Mövcud durumu necə dəyərləndirirsiniz? Sizcə hazırki vəziyyət qane edilmi və hansı trendlərlə üz-üzəyik? Təşəkkür edirəm. Çox sağ olun. Mən də uğurlar arzu edirəm layihənizə. Rəqəmsal savadlılıq, ümumiyyətlə bu tələblər, əlbəttə dünyamız genişləndikcə, yeniləndikcə və yeni trendlər ortaya çıxdıqca biz də bu trendləri ayaq uydurmağa çalışırıq. Zamanında sosial şəbəkələr yarananda mənim yadıma gəlir ki, bir çox hətta dövlət qurumları, bir çox şəxslər, bir çox fərdlər sosial şəbəkələrə sanki bir qorxunc bir mənzərə kimi baxırdılar, qorxunc bir yer kimi baxırdılar və buna qarşı bir fikir formalaşdırırdılar. Amma zaman keçdikcə artıq bir dövlət qurumu sosial şəbəkə hesabını açdı, ikinci dövlət qurumu sosial şəbəkə hesabını açdı və mətbuat xidmətləri, informasiya siyasəti ilə məşğul olan insanlar öz fikirlərini, öz çağırışlarını, öz statuslarını məhz sosial şəbəkələrdə paylaşmağa başladılar. Və nə baş verdi? Biz artıq sosial şəbəkələri həm də etibarlı bir informasiya mənbəsinin çevrildiyini gördük. Və o dövr genişləndikcə sosial şəbəkələr adları dəyişməyə başladı. Məsələn, əvvəl Facebook var idi, sonra Facebookun adı Meta ilə dəyişdi, Meta dəyişdi, Twitter aldı, X platforması oldu, Instagram formalaşdı, TikTok, Telegram və getdikcə də genişlənməyə davam edir. Və artıq insan istehlak elədikcə bir məhsulu yeni ona uyğun trendlər yaranır. Bu gün biz artıq süni intellektlə bağlı da həmin fikirləri səsləndiririk və deyirik ki, süni intellekt günümüzün çağırışıdır və biz süni intellektə çağırışlarına əməl etməliyik. Məsələn, insanlar ən sadə olaraq ChatGPT-dən istifadə edirlər. Gündəlik olaraq da ondan danışırlar, müzakirə edirlər. Hətta ChatGPT-dən nə iləsə bağlı sorğu yox, söhbət kimi, yəni adi bir dostu kimi söhbət etməyə başlayır. Ondan məsləhətlər almağa başlayır, psixoloji dəstək almağa başlayır. Və belə olan təqdirdə biz nəyə müşahidə edirik? İnsan hər bir şeyi istehlak edir. Məhsulların hər birini istehlak edir və bu çağırışlar, yeni çağırışlar artıq var və biz növbəti illərdə nə ilə qarşılaşacağımızı aşağı-yuxarı təxmin edə bilərik. Məsələn, bütün startap layihələrinə baxırıq, uğurlu startap layihələrinə. Hər birində insan faktoru dayanır, insan həyatını rahatlaşdırma faktoru. Məsələn, biz düşünürdük ki, təkər ixtira olundu, nəqliyyat vasitələri və yaxud da təyyarə ixtira olundu, insan rahat. Amma elə deyil. İnsan daha da rahatlaşır, daha da tənbəlliyə meyilləndikcə daha da özünü rahat hiss edəcəyi meyarlar axtarmağa başlayır. Və bu mənada yeni startaplar formalaşır. Hər bir startap bir insan həyatını rahatlaşdırmaq, biraz da rahatlaşdırmaq, biraz da onu yüngülləşdirməyə hesablanır. Və belə olan təqdirdə biz deyə bilərik ki, bəli, gələcəyimiz həm rəqəmsal tələblər, həm digər tətbiqlər olsun, çağırışlar olsun, biz bunların hamısına hazır olmalıyıq və bunların hamısını normal qəbul etməliyik. İnformasiya bolluğu dövründə insanların ən çox yol verdiyi düşüncə səhvləri sizcə hansılardır? İnformasiya bolluğu bu gün bizdə var. Məsələn, siz baxsanız TikTok sosial şəbəkəsində insanlar informasiya bolluğu ilə üz-üzədir və belə olan təqdirdə alqoritm sizin axtarışlarınıza uyğun, sizin xarakteristikanıza uyğun informasiyalar çıxardır. Əlbəttə sizin xarakteristikanı, hər bir insan xarakteri fərdidir və o məlumatlarda da biz doğruluq payının nə qədər olub-olmadığını artıq düşünməliyik. Burada artıq informasiyada bu artıq media savadlılığına gəlib çıxır. Məsələn, bu gün biraz boş buraxsanız, yəni informasiya resursları olmasa, xəbər saytları, doğru informasiya istehsalı eləyən fabriklər, yəni xəbər saytları, informasiya resursları, istehsalçıları olmasa, cəmiyyətdə nə baş verə biləcəyini mən düşünə bilmirəm. Necə baş verə bilər bu? Bizim cəmiyyətin spesifikası var. Bizim cəmiyyət ümumiyyətlə belə deyim, dezinformasiyaya tez inanmağa meyillidir.
İnsan faktorunda var ümumiyyətlə dezinformasiyaya inanmaq. Amma bizim cəmiyyətdə, xüsusən şərq cəmiyyətlərində bu özəllik daşıyır. Sözün ağızdan ağıza yayılması və sözün ağızdan ağıza yayılarkən ilkin mənbədə alınan məlumatın getdikcə dəyişilməsi və sonuncu mənbəyə tamamilə fərqli formada çatdırılması. Rəqəmsal platformalarda bu daha çox Bu belədir. daha çox yaranır və nəzərə alsaq ki, AI da burada var, Bəli. süni intellekt də var. Nəticədə nə baş verir? Deyək ki, birinin hadisə baş verib qonşusunda, o həmin adam qonşusundakı hadisəni düşüb aşağıdakı məhəllənin digər ucundakı qonşusuna danışana qədər 3 dənə qonşusuna danışsa, baş verən hadisə anı ilə, yəni A nöqtəsi ilə B nöqtəsi arasında informasiyada böyük bir fərq yaranacaq. Bəli. Çünki təhrif olunacaq informasiya. O özünün fikirlərini də ora əlavə eləyəcək, öz düşüncələrini də ora əlavə eləyəcək, öz təxəyyülünün Bu məhsullarını da da ora tədricən verəcək. saxta və manipulativ xəbərə çevrilir. Bəli, hardasa buna Bax, bənzər. bunun qarşısını almaq üçün nə etmək lazımdır? Bunun qarşısını almaq aşağı-yuxarı tək media savadlığını formalaşdırmaqdan irəli gəlmir. Bunun qarşısını almaq üçün ağıllı adamlara ehtiyac var. Subyektlərə ehtiyac yoxdur. Artıq biz media subyektlərinə danışmamalıyıq. Ağıllı adamlara ehtiyac var. Məsələn, TikTokda nə qədər ağıllı adam var? Nə qədər ağıllı adam TikTokda ağıllı fikirlər səsləndirir və nə qədər adam ağıllı fikirlər səsləndirir və digər ağıllı adamlar da o ağıllı fikirləri dəstəkləyir. Yəni hamı qaçır oradan. Bəli, bəli. Niyə hamı öz səviyyəsini, öz şəxsiyyətini fikirləşir? Fikirləşir ki, mən burada nə edirəm? Mən burada bu fikirləri səsləndirəndə, bu sözləri səsləndirəndə mən burada yəni kimə nə başa salacağam mən burada? Burada başa salına biləcək bir yer varmı? Ümumiyyətlə mən başa salsam başa düşəcəklərmi? Və belə bir formatın qarşısında ağıllı adamların olmadığı, az olduğu deyərdim. Bir mühitdə nə ola bilər? Təbii ki, yalan ayaq tutub yeriyə bilər. Və yalanın da ayaq tutub yeridiyi bir mövzuda bu birbaşa informasiya mühitinin çirklənməsinə yarada bilər və əlbəttə ki, bir təhdiddir bu və bunun üçün də konsepsiyalar hazırlanmalıdır. Mən düşünürəm ki, artıq qurum şəklində yox, fərdi konsepsiyalar hazırlanmalıdır. Bax, fərd məsələsinə toxundunuz. İndi fərd olaraq sadə bir vətəndaş saxta və manipulativ xəbərləri rəqəmsal platformada necə ayırd etməlidir? Özü bu bir sel kimi yayılır, sürətlə yayılır. Sadə vətəndaş bunu necə ayırd edəsən? Bunun bir mexanikası, bir texnikası mövcuddurmu və ya da nə etmək olar? Sadə vətəndaşa vərdişləri aşılandırmaq lazımdır, söyləmək lazımdır. Amma bu da çox çətindir. Çünki sadə vətəndaşa biz desək ki, sən TikTokda və yaxud da hansısa başqa bir platformada bir video çıxdı qarşıma, hansısa bir səs eşidirsən, əlbəttə səs xəbər aparıcısının o danışıq tərzinə oxşuyur, informasiya tamamilə cümləsi, xəbərin mübtədası, hər şey yerindədir. Bu təbii ki, süni intellektin bacarıqlarıdır. Amma sən bu məlumatın dəqiqliyini yoxla. Bunu necə başa sala bilərik? Biz ancaq ondan xahiş eləyə bilərik ki, əziz vətəndaş, əziz oxucu, əziz dinləyici, tamaşaçı, zəhmət olmasa bu məlumatla bağlı eşitdinsə, gir digər informasiya resurslarından. Bu adda informasiya resursları var ölkədə. Deyək ki, 31, 35 və yaxud da 40 fərqi yox, istehsal və təqdimat formatında işləyən informasiya resursu var. Onlardan bax, gör onlarda bu informasiya qeyd olunubmu, varmı, o xəbər çıxıbmı, o xəbərə oxşar bir xəbər varmı? Və ondan sonra bu xəbərə inan. Bu çox çətin bir prosesdir və bu insanlara biz bunu deməyə haqqımız çatırmı, onu da bilmirəm. Amma mən dediyim kimi, biz mübarizəni platforma qurmalıyıq. Yəni bu gün TikTokda əgər belə informasiyalar yayılırsa, bu informasiyalar, alternativ informasiyalar, rəsmi informasiyalar yayan resursların sayı çoxalmalıdır. Bu günləri hansısa bir insanlar girib deyək ki, məsəl üçün informasiyanı aqressiv formada, nifrət nitqi ilə yayırsa, başqa bir jurnalist, başqa bir və yaxud da politoloq fərqi yoxdur, ekspertə də bir deməliyik ki, sən də bir səhifə yarat, bir özünlə bir şərait yarat və yaxud da bir subsidiya formatında bir şey yaradılmalı ki, gəl bütün podkastlarımı burada çək. Məsələn, sən ekspertsən, gəl qida ilə bağlı ekspertsən, insanlara manipulativ məlumatlar verir. Biz sənə studiya ayırırıq, bu formatda subsidiya ayrılır. Gəl çəkilişin, montajın, hər şeyin yerindədir. Sən ancaq bilgi ötür, məlumatı ötür. Məsələn, Çində bilirsiniz də bu qanun dəyişilib. Artıq ekspertlər belə lisenziya əsasında danışmalıdırlar. Ekspertlərin belə əlində bir lisenziyası olmalıdır, bir kağızı olmalıdır ki, sən bu mövzuda danışa bilərsən, yoxsa yox. Siz düşünün ki, bizim bu günləri yaşadığımız Məncə çox yaxşı təcrübədir. Çox yaxşı və çox əla bir təcrübədir və siz düşünün ki, bu gün nə qədər psixoloq var. Bəli.
nə qədər psixoloq, nə qədər insanlar haqqında məlumatlar yazır. Yəni bu insanlar doğrudanmı psixoloqdur? Yəni nə məlumatlar verirlər insanlarla bağlı hansı? Yəni baxırsan ki, hamı ailə institutundan danışır, hamı bununla bağlı manipulyativ məlumatlar ötürür, insanlarda çaşqınlıq Və çox yaratmağa maraqlıdır çalışırlar. ki, insanlar da öz düşüncələrini təsdiq edən bu tipli insanların fikirlərinə önəm verir və onları izləməyə də başlayırlar. Çünki bu insanlar manipulyativ insanlardır. Bəli. Məsələn, ər-arvad münasibətindən danışır, onun belə deyim, insanların düşünüb amma danışmağa tərbiyə eləmədiyi mövzular haqqında məlumat verir və burada bir cəsarət göstərdiyini zənn eləyir və insanları onu baxıtdırmaq üçün, oxunuşunu artırmaq, baxışını artırmaq, paylaşımını artırmaq üçün istifadə eləyir. Və nə baş verir? Əlbəttə biz görürük ki, həmin insanlar bu gün məsəl üçün deyək ki, Instagramda, TikTokda trenddirlər. Və əlbəttə bu cəmiyyəti zəhərləyən məsələlərdir. Həmin psixoloqa bir sual versək, həmin mütəxəssislərini araşdırsaq, bəlkə də heç diplomlarının böyük əksəriyyətinin diplomu heç bəlkə də yoxdur və ya da tanınmır. Yəni dediyim məsələ gəlirik o məsələyə ki, cəmiyyəti bu gün aldatmaq çox rahatdır. İstənilən bir danışıq tərzi normal olan bir insan, fikrini normal ifadə edə bilən bir insan cəmiyyətdə manipulyativ addımlar ata bilər. Bununla mübarizə aparmaq təkcə xəbəri yalanlamaq deyil. Baxın, bir dezinformasiyanın qarşılığında real informasiya verilir və biz onun statistikasına baxsaq, dezinformasiyanın oxunuş sayı hər zaman təkzibin sayından çox olur. Bu sosioloji eksperimentin nəticəsini mən sizə deyirəm. Məsələn, Amerika Birləşmiş Ştatlarında belə bir zamanında belə bir eksperiment keçirilir. Televiziya kanallarının biri, yeni yaranmış televiziya kanallarının biri ilk dəfə efirə at çıxardır və kamera yaxın planda atın quyruğunu çəkməyə başlayır. Və həmin deməli izləməni ölçən mexanizm şirkət baxır ki, bir gündə həmin kanalın baxış sayı tamamilə aşağı düşdü və demək olar ki, heç kim baxmır. 24 saat atın quyruğu yenə göstərilir və ikinci gün həmin reytinqlərə baxırlar ki, müəyyən dərəcədə artım var. Üçüncü gün baxırlar ki, yenə azalma var, amma artıma meyilli belə deyim, artıma meyillilik də var və 4, 5-ci, 6-cı günlərdən sonra baxırlar ki, reytinqlər çox yüksək səviyyədədir. Atın quyruğuna artıq hər kəs baxır. Yəni bu sosial eksperimentin nəticəsi nəyə deməyə əsas verir? İnsanlar birinci gördükləri və öz təxəyyüllərində özlərinə etiraf eləmədikləri, yəni öz inanclarında, öz mədəni prioritetlərində olan məsələləri etiraf eləyə bilmədikləri məsələləri kimdənsə eşidəndə birinci ona aqressiya ilə yanaşırlar. İkinci gün həmin mövzunu eşidəndə, yəni ikinci gün yenə atın quyruğunu görəndə, bu dəfə söyüşlə və ya daha fərqli aqressiya ilə yanaşırlar. Üçüncü gün yenə o atın quyruğunu görəndə oturub fikirləşirlər. Deyirlər, əgər bu atın quyruğu 3 gün dalbadal eyni zamanda ekranda göstərilirsə, burada deməli mənim başa düşmədiyim bir nəticə var. Və özünə kompleksə girir və başlayır o atın quyruğunu izləməyə və oradakı məntiqi, oradakı fəlsəfəni, oradakı hansısa bir detalı götürməyə çalışır. Və beləliklə o həmin o mavi ekranın aludəçisinə çevrilir. Yəni bunun nəticəsi bizim bu gün gördüyümüz gündəmdə də var. Məsələn, deyək ki, insanlar çıxırlar TikTokda və yaxud da sosial və yaxud da fərqi yoxdur. Bir hansısa bir insan bir ailə mədəniyyətindən danışır Azərbaycanda. Deyək ki, televiziya kanallarının birində. Bu adamın deyək ki, ailəsi də olub, 3 dənə, 5 dənə fərqli ailəsi olub məsəl üçün. Amma ailə mədəniyyətindən elə formada danışır ki, birinci dəfə insanlarda aqressiya yaradır, ikinci dəfə də insanlarda aqressiya, üçüncü dəfə bunu fərqli aqressiya, dördüncü dəfə başa anlamağa çalışırlar ki, bəlkə burada səhv məndədir, bu 4 dəfə də eyni mövzunu danışır. Yəni bir növ təsir, əks təsir. Təsir, əks təsir məsələsidir. Müasir insanı manipulyasiya eləməyin yeganə yolu nifrət nitqidir. Yəni bu gün hansı normal bir informasiyanı paylaşıb biz şərh yazıldığını görə bilərik. Düzdür. Yəni bu tendensiya çox azdır. Demək olar ki, hamısında aqressiv bir format olmalı. İnsanları əsəbləşdirəcək bir format olmalıdır. Ona görə biz telefonları əlimizə alanda, sosial şəbəkəni izləyəndə 10 dəqiqə sonra başımız ağrıyır. Bəs sosial şəbəkələrin alqoritmləri insanların dünya görüşünə və qərarlarına necə təsir göstərir? Dünya görüşlərinə təsirlərini biz araşdırsaq, əlbəttə bir kitabın təsirindən qat-qat aşağı. Baxın, bir şeyi izləmək, yoxsa oxumaq. Bir məlumatı izləmək daha yaxşıdır, oxumaq.
Bu insandan insana dəyişən bir şeydir hər halda. Qalıcılıq məsələsi var da. Beynin yazılım, beynin özünün də alqoritmi var da. O beynin yazılım məsələsində bir şey oxumaq onun yaddaşına daha çox həkk olunur və unudulmaz bir iz buraxır. Amma görmə yaddaşı deyə bir şey də var. Görmə yaddaşı sən eyni bir gün ərzində 10 dənə informasiya da baxa bilərsən, 5 dənə informasiya da baxa bilərsən, 2 informasiya da baxa bilərsən. Sənin oxuduğun bir mövzu ilə sənin gördüyün bir mövzu arasında fərq artıq yaranmağa başlayır. Bəli, oxuduğun zamanın itkisidir, zamanın daha çox itir, vaxtın çox gedir, yorulursan, gözlərin yorulur, gözlərinin görmə qabiliyyəti azalır, amma yaddaşına daha yaxşı həkk olunur. Bir də var baxmaq. Baxdığın zaman isə daha tez, daha operativ şəkildə məlumatı istehlak edirsən, amma ikinci, üçüncü gün keçirilən hansısa bir məlumatı görəndə beyin avtomatik həmin birinci gün gördüyün məlumatdan alır, zəiflədir, yaddaşını itirir. Yəni bu bir növ telefonlarımıza bənzəyir. Telefonlarımızın yaddaşı dolduqca onun çəkim qabiliyyəti də azalır. Bəli. Yəni yaddaşın dolmasının çəkim qabiliyyəti ilə olan əlaqəsi nə ola bilər? Deməli bunun bir sistemin özünün bir mexanizmi var da. Yaddaş dolur, o avtomatik həmin çəkimi də azaldır. Bax bu da bizim beynimizə olan bir şeydir. Amma oxuduqca və biz tarixə baxırıq, məsələn Türk dünyasında Orxan Yenisey abidələri məsələn bu gün belə adı çəkilir də. Məsəl üçün deyək ki, filan kitabdan bir mənbə və yaxud da filan məsələ filan kitabda yazılmışdı. İtmir, silinmir, arxivlər bitmir. Amma elektron dünyada hər şey müvəqqətidir. Yəni bu gün sizin bir kiber hücum nəticəsində belə sizin bütün arxiviniz silinə bilər. Bəli, təəssüf ki, belədir. Biz indi bunu necə etibarlı yanaşa bilərik? Yəni mən düşünürəm ki, insan bütün hallarda bu sizin dediyiniz məsələyə də qayıtmış oluram. Hər zaman yeniyə meylli olduqca da belə ənənələrini, köklərinə qayıdır. Yəni məsələn deyək ki, moda dünyasında bugünün trendlərinə baxırsan 60-cı, 70-ci illərin trendlərinin yenisidir. Niyə? Yeni bir şey yoxdur. Yeni bir şey yaratmaq olmaz. Daha nə oldu bizim kreativliyimizə? Nə oldu insanoğlunun kreativliyinə? Nə baş verdi? Çünki getmir, alınmır. İnsan istəsə də onun yeniliyini gətirə bilmir. Siz məsələn qeyd etdiniz. İndi tənqid var, təhqir var. Təəssüf ki, bir çox hallarda insanlar təhqirə də yol verirlər. Amma rəqəmsal dövrdə tənqidi düşüncə bacarığı sanki əvvəlki illərlə müqayisədə azalıb. Yəni niyə məsələn əvvəlki dövrlərinə baxdı, indi insanlar sağlam tənqid yerinə daha aqressiv və daha təhqiramiz ifadələr yol verirlər və rəqəmsal platformada bu daha çox özünü göstərir. Əvvəllər belə bir fikir var idi ki, klaviatura canavarları deyilirdi də. Məsələn, bir fikri bildirən insanlara deyirdilər ki, sən əgər belə bir cəsarətlisənsə, buyur gəl, açıq formada fikrini bildir. Amma o müəyyən ekranın arxasında tanınmamış, bilinməmiş bir adla, bir saxta bir isimlə fikirlərini yaza bilən insanlar vardı. Bu artıq bu iş böyüdü, bunun məzrası dəyişdi. Artıq insanlar görünmək istədilər, görünürlər. Və görüntü əsası ilə təhqirlərə və hətta deyərdim ki, daha fərqli təhqirlərə keçməyə başlayıblar, daha fərqli məzralara aparıblar, yürüdüblər ki. Amma bunun da əsas səbəbi əlbəttə biz əvvəl-axır gətiririk, bunu çalırıq qanunvericiliyə, tənzimlənmə mexanizminə. Biz bir şeyləri tənzimləməsək, bir şeylər də tənzimlənməmiş olaraq qalacaq və o məzrasından çıxacaq. Ona görə də qanunverici burada özünü göstərməlidir. Məsələn, son dövrlərdə məsələn bilirsiniz ki, xüsusən TikTokda Azərbaycan segmentində sosial şəbəkələrin bir çoxunda təhqirlər edən, söyüşlər söyən insanlara qarşı reydlər aparıldı. Onlara qarşı xəbərdarlıqlar, cərimələr tətbiq olunan insanlar da oldu. Bu çox alqışlanası bir haldır. Çünki biz nə qədər də desək, məsələn, dünyanın bir bölgəsində müharibə gedir. O müharibə olan ölkələrdə internet qısıtlaması var. Amma oradakı insanlar yenə VPN vasitəsilə internetə girə bilirlər. Yəni bu yenə də mümkündür. Yəni burada bunun sən qarşısını ala bilər. VPN-lər var və VPN-lər vasitəsilə istifadə edə bilirlər. Amma siz o cəmiyyətdə, əgər o cəmiyyətdə o insanlar var, o söyüş söyən, o özünü söyüşlə ifadə. Çünki onun bir bilgisi yoxdur, axı altyapısı yoxdur, onun bir fundamenti yoxdur. O adamın ümumiyyətlə insan olaraq özünü ifadə etmə bacarığı yoxdur. O sadəcə olaraq əvvəl də söyüş söyürdü. İndi gəlib efir qarşısında söyüş söyüb insanları təəccübləndirir, insanlara maraq yaratmağa çalışır və yaradır da hardasa. Ki yəni mən söyüş söyə bilirəm bu platformada. Mən söyüş söyə bilirəm. Hə, kimə məsəl üçün telefonu tutsaq, ekranı çəksə ki, söyüş kim söyər? Hər kəs o əxlaqına sığınar da. İnsanlar əxlaqları ilə formalaşır. Onların birinci əlbisəsi, paltarı əxlaqlarıdır insanların. Və insanlar bunu itirmək istəmirlər çox normal şəkildə.
Amma bəzi insanlar var ki, onların duyğu hisslərində, duyğu sistemlərində əxlaq deyilən bir şey yoxdur və onlar o əxlaqın olmamasını üstünlüyə çevirirlər. Qazanc əldə edirlər ondan. Sadəcə əxlaqları olmadığı üçün. Görün biz hansı bir dövrün, hansı bir zamanın qapısındayıq və burada biz nəyi axtarırıq? Yəni Hüquqi məsuliyyət cəlb etmə bəs bu prosesdə perspektivdə nəsə bir effekt verəcəkmi? əlbəttə, əlbəttə. Mən düşünürəm ki, perspektivdə 100% biz burada nəticə əldə edə bilərik. Çünki bu tək bizdə deyil, bu praktik olaraq dünyanın bir çox ölkələrində var. Hüquqi məsuliyyət olmalıdır, insan dərk eləməlidir dediyi sözlərə görə. Bu gün çıxıb bir başqa şəxsi söyür, sabah bizim dəyərlərimizi aşağılayacaq, sabah dövlətin informasiya siyasətinə təhdid yarada bilər həmin adamlar. Buna görə də həmin adamlara qarşı reydlər davamlı şəkildə keçirilməlidir ki, keçirilir. Yəni mən bir daha deyirəm ki, bunu yüksək dəstəkləmək lazımdır və həmin adamlar mütəmadi olaraq izləmədə olmalıdırlar ki, cəmiyyətə zərərləri bu qədər çox dəyməsin. Axı cəmiyyət bir evdir. Yəni bu evin hər birimiz bu evin sakini, bizim övladlarımız gələcəkdə buranın sakini olacaq. Yəni biz bu cəmiyyəti, bu insanların da belə deyim, insafına buraxmalı deyilik. Bax elə bu məsələyə toxunmaq istəyirəm. Gənclərin rəqəmsal savadlılığının artırılmasında məktəb, ailə və medianın rolu necə bölüşdürülməlidir sizcə? Məktəb və ailə və media. Məktəbdən başlayır əslində hər şey. Çünki biz bütün dəyərləri məktəbdə öyrənirik və bu dövlət məktəbdə uşaqlar məktəbə getdiyi zaman dövlət birinci onlara öz atributlarını sevdirir və onların dəyərlərini anladır. Və başlayır buna uyğun olaraq təhsil həyatında olan o digər məsələləri yerinə yetirməyə. Amma biz görürük ki, bu gün məsəl üçün məktəblərdə informasiya məsələlərinin azlığı, informasiya dəyərlərinin azlığı, məsələn, informatika dərsləri var, amma biz o informatika dərslərinin nə qədər effektiv olduğunu deyə bilmərik. Məsələn, aşağı siniflərdə səhv etmirəmsə həyat bilgisi dərsləri var, amma biz onların nə qədər effektiv olduğunu bilmirik. İmtahanda və yaxud da digər quiz imtahanlarında nə qədər effektiv olduğunu bilmirik. Amma məsəl üçün biz biraz məktəbə daha geniş miqyasda baxmalıyıq və yetişdirmə prosesində həm də informasiyanın media savadlığını ora əlavə eləməliyik. Ola bilər ki, məsələn, mən bunu bir dəfə təklif eləmişdim ki, artıq məktəblər bizdə bilirsiniz ki, regionlar üzrə idarə olunur, region təhsil idarələri var və həmin regionlar üzrə mütəxəssislər müəyyənləşdirilə bilər, media mütəxəssisləri və mütəmadi olaraq il ərzində bir dəfə, 2 dəfə, 3 dəfə birləşdirilmiş qruplar əsaslı dərslər deyilə bilər. Uşaqlara məlumatlar aşılandırıla bilər ki, ümumiyyətlə sosial şəbəkələrdə necə istifadə edin, uşaqlar bax bu şeylərdən istifadə etməyin, bu şeylərə meylli olmayın. Bax bunları aşılandırmaq lazım. Mən demirəm bu bir dərs vəsaiti kimi olsun. Bəlkə də buna bir büdcə yetməzliyi ola bilər. Bu dərs vəsaiti və ya ayrıca bir dərs saatı kimi olmasa. Amma bu düşünmə bacarığını formalaşdırmaq olar hər halda. Əlbəttə olar. Niyə olmur? Biz düşüncə bacarığını yəni biz necə? Biz düşünürük ki, bir şey yeni edirik, biz bir şey yeni eləmirik. Bunu edən ölkələr var, bunu edən cəmiyyətlər var. Biz sadəcə ona baxıb, özünküləşdirib onu icra eləyə bilərik. Yəni biz nəyisə yenidən kəşf eləmirik. Yəni beynəlxalq praktikandan Yəni bu beynəlxalq praktikalarla bizim baxmamız çox təbiidir. Yəni biz yolu çəkərkən də, xəttləyərkən də fərqi yoxdur. Bir işi ilə məşğul olarkən beynəlxalq təcrübəyə istinad edirik. Bu çox normal bir şeydir. Birilərinin bizdən öncə bir şeylər etməsi çox təbii bir şeydir və biz onlara baxıb sadəcə onu doğru formada formatlamalıyıq. Bəs milli modelin yaradılması? Dediyim kimi özünküləşdirmə məhz buradan irəli gəlir də. Sən dəyərləri gətirmək istəyirsənsə, sən bir şeyləri yaxşısını gətirmək istəyirsənsə, onu mətbəxinə salmalısan. Onu dəyərlər qazanı deyək də, buna biraz bədii desək. O dəyərlər qazanında onları qaynatmalısan və ortaya özünə məxsusi bir yenilik çıxartmalısan. Yoxsa sən elə onu götür oradan gətir burada, bu sənin milli dəyərlərin kənarda qalsın və yaxud da sən orada heç bir əlavələr eləmə, ancaq elə onları icra elə. Xeyr, bu biz onda hər bir ölkənin o özəlliyini götürüb gəlsək bu yaxşı bir şey olmaz. Əlbəttə. Siz bir qədər öncə süni intellektə toxundunuz. Süni intellekt texnologiyalarının inkişafı, informasiya təhlükəsizliyi və dezinformasiya baxımından hansı yeni çağırışlar yaradır? Süni intellektlərin toxunulmazlığı məsələsi odur ki, bu gün dövlətlərin bilirsiniz ki, süni intellektlə bağlı proqramları var və artıq dövlət proqramları səviyyəsinə salınır və xüsusən də AI ilə bağlı hətta bəzi ölkələrdə var ki, komitələr yaradılıb, hətta bu artıq nazirliklər səviyyəsinə çatdırılıb.
Avropa Birliyinin artıq bununla bağlı investisiya proqramları var. Amerika Birləşmiş Ştatlarının bununla bağlı investisiya proqramları var və bu o deməyə gətirib bizə çıxardır ki, yaxın 15 ilin, 20 ilin ən böyük trendi süni intellektdir. Əlbəttə bu normal bir prosesdir. Biz dünyanın bir parçasıyıq və biz dünyanın parçası olmaqdan imtina eləyə bilmərik. Çünki dünya biz deyirik cəmiyyət bir evdir. Dünyada ölkələrin evidir. Yəni sən ona uyğunlaşmalısan. Və bundan çəkinmək də lazımdır. Bunu daha da perspektivləşdirmək lazımdır. Amma Bunu bəzi işləmək insanlar lazımdır. düşünür ki, süni intellekt insanları tənbəlləşdirir, düşünmə bacarıqlarını da korlaşdırır. Varmı əsası? Yəni bu yaxın 10 ildə bəli, belə bir fikir ola bilər, amma mən bir daha bayaqki fikrimə gəldim. Sosial şəbəkələrlə bağlı bu deyilirdi. Amma bu gün hər kəs sosial şəbəkələrdə informasiya oxuyur, orada fikirlərini bildirir, orada hər hansısa bir məsələnin müzakirəsində iştirak edir. Süni intellekt də belə olacaq. Yəni insanları tənbəlləşdirən şeylər onların istəkləri və ya düşüncələri deyil. İnsanlar onsuz da bu və ya digər formada mənim şəxsi düşüncədə əvvəlki dünyaya qayıdacaqlar. Yəni çünki bu qədər hər şey insanları zaten tənbəlləşdirməyə hesablanıb. Yəni ətrafımızdakı hər şey ona hesablanıb. Bir süni intellekti sadəcə olaraq biz yaxşı mənada, yaxşı istifadə etməliyik. Məsələn, bu gün dövlətlər işçi belə deyim də, əlavə işçi saxlamamaq üçün süni intellektlərdən istifadə etməyə başlayacaqlar. Yəni bu gün nə qədər ixtisaslar artıq ləğv olunub. Məsələn, Azərbaycan universitetləri var. Universitetlərimizdə müxtəlif tədris olunan fakültələr var, müxtəlif ixtisaslar var. Biz baxmalıyıq, görməliyik. Məsələn, dünya universitetlərində deyək ki, hansı fakültələr ləğv olunur? Niyə ləğv olunur? Süni intellektə görə ləğv olunur. Əsas meyar odur, süni intellektin formalaşdırdığı gerçəkliklərə görə ləğv olunur. Bu gün məsələn elə artıq fakültələr olacaq ki, bəlkə də biz o ixtisaslar olacaq ki, ümumiyyətlə onların bazar dəyəri olmayacaq. Bəlkə də bir bazar dəyəri olmayan ixtisaslardır və onlar getdikcə sıradan çıxacaq. Yəni biz buna hesablamalıyıq məsələni. Yoxsa bu gəlir, bu bizə qorxuludur. Bu cür yanaşmaqla biz heç nə əldə edə Amma bilmərik. digər tərəfdən qeyd edirsək, ixtisarlar baş verə bilər, bir çox peşələr tədricən sıradan çıxır. Yəni bu onsuz da başlı-başına insanların narahatlığı üçün əsas deyilmi? Yəni zamanında əkinçiliklə məşğul olan insanlar var idi. Bəli. Daha sonra kombaynlar ortaya çıxdı. Əkinçiliklə məşğul olan insanlar torpağı şumlayırdı. Kombaynlar və digər ona bənzər texnikalar ortaya çıxandan sonra insan əməyi azaldı. Amma insanlar yox oldumu? Yox, yox olmadı. İnsanlar ixtisaslar dəyişdilər və yaxud da əkinçi getdi, əkin yeri aldı. Başa düşdü ki, özü əkməyə də bilər, kombayn əkə bilər, amma ərazi mənim olsun, oldu iş adamı. Yəni torpağı bilir, hər şeyi bilir, artıq bir sahibkar oldu. Yəni məsələyə mən bu gün gəldim, işimi icra elədim, evə qayıtdım kimi baxmaq olmaz. Dünya dəyişir. Biz bu günləri əvvəllər Bakı şəhərində Sovet evləri var idi, 5 mərtəbəli binalar var idi. Yeni yüksək mərtəbəli binalar tikiləndə hamı təəccübləndi. Bu gün nə qədər yüksək mərtəbəli binalar var. Alıcı yoxdurmu? Alır yenə də. Yəni biz məsələyə yenə deyirəm, bu konseptdən yanaşmaq lazımdır. Süni intellektin inkişaf etməsi işçi qüvvəsinin azalması anlamına gəlməyəcək və yaxud da insanların azalması anlamına gəlməyəcək. İnsanların daha yaxşı, daha fərqli perspektivlərdə iş axtarmalarına gətirib çıxardacaq. Məsələn, informasiya texnologiyaları sahəsində Azərbaycanda artıq əvvəllər məsələn multimedia sahəsinə maraq vardı gənclərin. Artıq süni intellekt sahəsində proqram təminatları öyrənməyə çalışırlar. Nə gözəl. Onlar başa düşürlər ki, gələcək bundan ibarətdir və gələcəklərinə yatırım qoyurlar. Bu çox normal bir şeydir. Amma deepfake texnologiyalarda və süni intellektə hazırlanmış saxta məzmunlar da var və gələcəkdə cəmiyyət üçün bu təhlükə yaradır. Əslində indi də təhlükə yaradır. Yəni sizə görə mövcud təhlükə varmı və yarada biləcəkləri təhlükələr nədən ibarətdir? Yəni belə deyək, bir çox insanların səsini təqlid edə bilirlər, görüntülərini təqlid edə bilirlər. Potensial təhlükədir və bunun da qarşısını almağa çalışırlar. Məsələn, bax son dövrlərdə Meta şirkəti bundan bağlı belə bir yenilik elədi. Süni intellektlə qoyulan foto və videolarda mütləq mənada qeyd olunmalıdır ki, bu süni intellekt məhsuludur. Amma seçimə buraxır onu. Yox, Bolt alqoritm əgər sən paylaşandan sonra bir müddət sonra zaten onun süni intellekt olduğunu təsdiqləyir, səslə və digər məsələ ilə təsdiqləyir və onu ya xəbərdarlıq edir, ya onu silir, ya sənin hesabı silir. Ya sənin hesabına şikayət qoyur, onu silir. Bu dəqiqliklə belə. Çünki bunu artıq Meta şirkəti bu məsuliyyəti dərk edib və bunu icra edir.
Qaldı məsələn biz indi real məzmun üzərindən danışaq da. TikTok zaten Çinin TikTokunda Çin TikToku tamam fərqlidir. Yəni bilirsiniz orada Bəli. tamamilə TikTok başqa daha bilgilendirici, məlumatlandırıcı, maarifləndirici videolardır yayımlanır. Adı da fərqlidir. Bizdə isə daha aydındır da nə var, Bəli. özünüz görürsüz. Orada məsələn süni intellektlə bağlı da ki, mən düşünürəm gələcəkdə elə bir meyar olacaq əvvəl-axır, çünki rəqabətdədirlər Meta ilə. Qaldı ki, insanların bunu bilməsi və ya bilməməsi məsələsinə isə burada yenə deyirəm, iş yenə də dövlətin informasiya siyasətini həyata keçirən informasiya resurslarının üzərinə düşür. Xəbər saytlarının üzərinə düşür. Yəni o informasiya saytlarına və yaxud da resurslarına düşür ki, onlar daha aktiv olmalıdırlar sosial şəbəkələrdə. Adamlar bir şeyləri izlədilər, paylaşdılar, onun ən azından dezinformasiya olduğunu bildirə biləcəyimiz səviyyədə olsun. Və yaxud da çünki bu sosial şəbəkələrlə bağlı biz hələ ki konkret bir ümumi bir qanun bizdə tam bir formalaşıb, həm də nə də bir cəza mexanizmi o dediyim kimi. İndi məsələn parlamentdə müzakirə olunur, 16 yaşa qədər artıq daxil olmağın qarşısını almaq üçün 16 yaşa qədər bir məzmun hazırlanır, Bəli, bəli. layihə hazırlanır. Məsələn çox gözəl layihədə o icra olunmalıdır. Digər məsələdə isə biz yalnız və yalnız baxmalıyıq ki, bu məlumatların yayılma sürəti nədir və bunlara qarşı alternativ məlumatlar varmı? O məlumatları istehsal edən saytlar, informasiya resursları varmı? Ki, onlara da şərait yaradılmalıdır ki, dezinformasiyanın qarşısında real informasiyanı verə bilsinlər. Yəni, mübarizə də orada getsin. Rəqəmsal savadlılıqdan qayıtsaq, bu sahədə zəif olan bir cəmiyyət, yəni fərdlər rəqəmsal savadlılıqda zəifdirsə, bunun dövlətə və cəmiyyətə nə kimi zərərləri ola bilər? Xüsusən də informasiya müharibəsində deyək. Əlbəttə dövlət üçün ən böyük təhlükələrdən biri də budur. Çünki informasiya siyasətinin doğru və dəqiq icra olunması üçün insanların birinci bu məlumatlandırılması vacibdir və yaxud da məlumat bazalarının, ilkin bazalarının olması vacibdir. Biz sosial həyatda yaşayırıq. Əlbəttə sizin də qarşınıza çıxır. Bəzən görürsən ki, insanlar elə bir mövzu haqqında, dezinformativ bir mövzu haqqında fikir mübadiləsi aparırlar ki, yəni təəccüblənirsən. Çünki belə bir məlumat ümumiyyətlə heç yerdə yayımlanmayıb, heç bir yerdə yoxdur. Bu tamamilə bir xəyal ürünü ola bilər. Və bununla mübarizə aparmaq necə ola bilər? Bununla mübarizə aparmaq yalnız və yalnız praktik məlumatlandırma üsulundan. Yəni biz indiki ola bilər nəsli məlumatlandıra bilmirik. Çətinlik çəkirik. Ev-ev gedib, qapı-qapı gəzib adamlara bunu izah edə bilmərik. Etmək gücümüz yoxdur, bilmirəm. Amma biz ən azından təhsil sistemini, indiki təhsil modernizləşmiş təhsil sistemini düzəldib, onun üzərində məhz dediyimiz o informasiya ilə bağlı bir dərs vəsaitlərdə, dərs saatları da olmasa bir ən azı ildə 2-3 dəfə bu məlumatlandırıcı görüşlər, məlumatlar region təhsil idarələrinin bir yerdə. Məsələn, məktəblərdə eləmək olar bunu ki, həmin gənclər ki, gələcəyin valideynləridir, gələcəyin nəsillərdir. Biz onları biraz bu məsələdə xilas edə bilərik. Amma belə mən düşünürəm ki, indiki bəzi qruplaşmış nəsillər var da, məsələn, yaş kateqoriyasına bölsək, yuxarı yaş həddini biz necə məlumatlandıra bilərik ki, bu dezinformasiyadır və yaxud da informasiyadır. Bunu ancaq məlumatı təqsim etmək. Həqiqətən də çətindir bu. Çətindir. Yaş aralığına baxanda. Yaş aralığı, hə. Amma gəncləri xüsusən tələbələri, şagirdlərdən, tələbələrdən başlasaq. Yəni düşüncəni təhsilə fokuslanmaq lazımdır. Buradakı metodik dəyişikliklərlə getməlidir. Bizim çünki həmin insanlarla həm ünsiyyətimizin daha rahat olduğu yer, həm də dövlətin vətəndaş yetişdirdiyi yer təhsil məsələləridir. Yəni təhsil məsələlərində biz bunu ancaq. Bəs yetişən nəsil sizcə bu sahəyə maraqlıdırmı? Yetişən nəsil əlbəttə maraqlıdır. İnformasiya texnologiyalarla paralel böyüyən nəsildir və amma onların hansı məlumatlara daha maraqlı olduqları müzakirə oluna bilər. Bacarıqları varmı? Var. Bəli. İstifadə eləyə bilirlərmi? Eləyə bilər. Yeni kontentlər yarada bilərlərmi? Yarada bilərlər. Süni intellekt onların üzərindədirmi? Onların üzərindədir. Amma onlar nəyi bəyənirlər və nə üzərində bunu icra edəcəklər? O artıq müəmmalıdır, sual işarəsidir. Bu da biraz yenə deyirəm, bu da təhsilə və onunla paralel olan məsələlərlə əlaqəlidir ki, onları aşılandırmaq lazımdır. Milli vətənpərvər ruhunun aşılandırılması lazımdır. Gənclərə mütəmadi olaraq, gənclərlə iş mütəmadi olaraq yüksək səviyyədə aparılmalıdır. Gənclərə bu sahədə
şəraitlər yaradılmalıdır proyektlərin keçirilməsi üçün. Məsələn, universitetlər startaplar keçirməlidirlər. Mən məsələn mənə müraciət edən bir gənc var idi, startap layihəsi qurmuşdu. Məsələn, o universitet tələbəsi idi və mən onu yönləndirdim ki, universiteti ilə bu məsələni müzakirə etsin. Çünki universitetlər üçün də maraqlı olmalıdır. Fərqi yoxdur, bu pedaqoji təhsillə məşğuldur bu universitet. Bu universitet Olurmu sizcə? Yəni təhsil məsələ maraqlıdır bu sahələrdə? Mən düşünürəm ki, olmalıdır. Amma onun nə dərəcədə olduğunu mən tam deyə bilmərəm. Amma olmalıdır. Çünki biz bu startap məsələlərində biraz sürətləndirməliyik. Dünya startapların üzərində qurulub. Yəni biz yeniliklər kəşf etməliyik. Çünki biz başqalarının kəşf elədiyi yenilikləri özümüzə gətirdikdə o başqalarının maraqlarına da hardasa xidmət eləmiş olacaq. Yəni sosial şəbəkənin istifadə etdiyimiz bütün sosial şəbəkələr fərqli-fərqli ölkələrin məhsullarıdır. Və bu informasiya dataları var burada. İnsanların, fərdlərin informasiya dataları var. Bu məlumatların təhlükəsizliyi nə qədər qorunub-qorunmadığı da o da böyük bir sual işarəsidir. Ona görə biz özümüz də yeniliklər gətirməliyik, yeni keyfiyyətli məhsullar istehsal etməliyik, startaplar istehsal etməliyik. Yəni bu sahə üzrə ixtisaslaşmış mütəxəssislərə ehtiyacımız var. Əslində bu həm də dövlətin özü üçün də maraqlıdır. Çünki informasiya müharibəsi var və informasiya müharibəsi elədir ki, bu elan edilmiş bir müharibə olmur. Burada sülh deyə bir şey də olmur və dövlətlər mütəmadiən bir-birinin informasiya müharibəsi içərisindədirlər. Məhz bax bu rəqəmsal savadlılığının bu prosesdəki sizcə rolu nə dərəcədə əhəmiyyətlidir? Dövlətin bu sahədə savadlı kadrların olması informasiya müharibəsində ona üstünlüyə gətirirmi? Yəni təsəvvürünüzə gətirin ki, bizim kimi regionda yerləşən bir ölkə üçün, Bəli. bizim kimi bir yəni xəritədə baxdığınız zaman belə başa düşürsən ki, burada yəni bütün bacarıqları biz icra eləməyə bilməliyik. Biz mütəmadi olaraq işləməliyik. Bizim işləməmək kimi, yenilənməmək kimi, inkişaf etməmək kimi bir lüksümüz yoxdur. Yəni bunu tam səmimiyyətimlə deyirəm. Bəli, Çünki bəli. rəqəmsal savadlılıqdan da danışsaq, biz yenilənmiş bir sistemi öyrənməliyik. Yəni bu gün nə baş verirsə birinci biz birinci öyrənənlərdən biri biz olmalıyıq. Yəni, bizim region kimi yaşadığımız regionda bizim başqa çarəmiz yoxdur, başqa bir fikrimiz yoxdur. Biz bilməliyik nə baş verdiyini, hər an, hər zaman, hər dəqiqə, hər zaman bilməliyik. Bizim başqa şansımız yoxdur o mənada ki, yəni çünki proseslər davam edir. Yəni biz düşünürük ki, müharibə bitir, bir yerdə müharibə başlayır. Biz düşünürük ki, bunlar hər biri informasiya savaşını bizi istəsək istəməsək də oyunun içinə salır. Yəni başa düşürsüz, bu bizim seçənəyimiz deyil. Bəzi şeylər var ki, sən onu seçmirsən və sadəcə onun içindəsən. Yəni bu mənada rəqəmsal savadlılıq çox vacibdir. Hətta baxırsınız sosial şəbəkələrdə bir siyasi mövzu olur, tamamilə regiondan xaric bir məsələdir. Amma sosial şəbəkədə fərdi insanlar bunu müzakirə edirlər, hətta bir halda mübahisəyə keçirlər. Burada bilgisizlik və ya da yanlış informasiyanın təsirləri də özünü açıq şəkildə göstərir və tədricən bəzi cəmiyyətlərdə bu qütbləşmələrlə gətirib çıxarır. Mənə elə gəlir. %100 tamamilə doğrudur. Çünki bu gün adi bir müzakirə predmetlərinə baxdığınız zaman yenə deyirəm, nifrət nitqi, bütün hallarda nifrət nitqi birinci dinlətmək üçün istifadə olunan nitq seçənəyidir. Siz xoşniyyətli şəkildə sosial şəbəkədə və yaxud da fərqi yoxdur, açsanız efirdə və yaxud da fərqi yoxdur, çox rahat, üslublu danışsanız, insanlar sizə baxmayacaqlar. Amma o nifrət nitqi ilə danışsanız, birinci diqqətini cəlb edən sizin səs tonunuz olacaq, üzünüzün cizgiləri olacaq, aqressiv davranışlarınız olacaq və bu meyarlar əsnasında insanlar sizi izləyəcəklər. Bugünkü izlənmənin metodologiyası budur. Elmi metodologiyası budur. Buradan o tərəfə gedən proseslərə baxsaq, mövzulara baxsaq, bəli, burada din mövzusu var, burada artıq dindən çıxan o digər məsələlər var, regional mövzular var. Yəni, ağlasığmaz dərəcədə genişlənən və qarşısı alınmaz bir proseslər baş verir ki, siz o proseslərdəki izləyicini, sizin işiniz o proseslər olmalı deyil, əslində o müzakirədə gedə bilər. Amma ona dinləyən və ona inanan adamlar, bunun həqiqiliyini yoxlamadan inanan adamlar, bax, budur məsələnin mahiyyəti. Burada indi medianın da üzərində əslində yük düşür. Çünki bir xəbəri paylaşmazdan əvvəl düşün prinsipi var. Amma baxırıq ki, bəzi media subyektlərində bu olmur. Hətta bu xarici mediada qeyd olunan məsələlərdir. Bəs burada praktikada bu məsələ necə tətbiq edilə bilər? Bilirsiniz, mən sizə deyim, media gücünə güc qatmalıdır. Media, yəni, yalnız bizdə qalıb bu fikir. Media sosial şəbəkələri uduzur. Bu bizdə qalıb.
Yəni dünyanın heç bir yerində bu fikir yoxdur. Uduzmur. Mübarizədə deyil zaten. Yəni bir şeyin savaşı yoxdur. Sən savaşmasan udub-uduzmadığını necə biləcəksən? Biz niyə savaşmalıyıq? Biz bir məhfum var qarşımızda. Onu qəbul eləməliyik. Ona uyğun addımlar atmalıyıq. Bu savaşmaq deyil. Bu uyğunlaşmaqdır. Və savaşdığın üçün də uduzursan, çünki yorulursan. Yəni sən sosial şəbəkə ilə necə savaşa bilərsən ki? Yəni doğrudur. Nə edə bilərəm ki, mən informasiya resursu sosial şəbəkəni udmaq üçün nə edə bilər? Bəs o zaman informasiyanın dəqiqliyini necə yoxlayacaq? İnformasiya resursu, sosial şəbəkə ilə paralel işləməyi bacarmalıdır. Mütəxəssisləşməlidir. Bu sahəyə xüsusi diqqət yetirməlidir. Bu sahəyə dırnaqarası baxmalı deyil. Bir bu, bunu qəbul eləməlidir. İkincisi isə öz fəaliyyətini orada əks elətdirməlidir. Bəli, yeni bir əməkdaş cəlb eləməlidir, sosial media mütəxəssisi, yeni bir fikir formalaşdırmalıdır, kontent yaratmağı bacarmalıdır, cəhd etməlidir, uğursuz olsa yenə cəhd etməlidir. Bu onun işidir. Bu zaman media özü də getdikcə böyüməyə başlayacaq. Azərbaycan mediasının yəni bu gün böyük bir sınaqdan keçmiş mediadır. Müharibələr görmüş, informasiya savaşları görmüş bir yəni bir camiədir. Yəni Azərbaycan mediası 2-ci Qarabağ müharibəsində biz açıqlıqla deyirik ki, alın-açıq formada çıxdı. Çünki informasiya savaşı gedirdi. Yəni və o savaşda hər an, hər saniyə önəmli idi və adi bir məlumatın belə, dezinformasiya xarakterli məlumatın belə yayımlanması bu bir güllərin alınması deməkdir. Bir güllə bir yarası qədər ağır idi. Amma biz bu sınaqdan uzaq çıxdıq. Bütün hallarda çatışmazlıqlar varmı? Bəli, siz qeyd etdiyiniz kimi bizim mütəmadi olaraq işləmək kimi bir özəlliyimiz var. Az öncə dediyim sizə. Yəni biz tamam bir 2-ci Qarabağ müharibəsində qalib gəldik və informasiya savaşında tutduq. Amma hər şey əladır, oturaq xeyr. Üzərimizdə davamlı şəkildə işləməliyik. Bəli, YouTube platformasında inkişaf eləmək lazımdır. Sosial şəbəkələrin hər birində fərdi kontentləri, özəllikləri yaratmağı bilmək lazımdır. Bacarıqları artırmaq lazımdır. Bunun üçün də bu işi sevmək lazımdır. Yəni bu işdə mütəxəssis olmaq lazımdır. Bu işi bilən adamların bu işlə məşğul olması lazımdır. Yəni bu çox bəsit bir şeydir. Siz əməliyyat otağına bir əczaçının əməliyyat otağında insan sağaltdığını görə bilərsiniz. Təbii ki, yox. Təbii ki. Bu dərmanın yaxşısını, pisini biləcək və yaxud da iynənin nə qədər o dərmanı iynəyə çəkmək lazımdır, onun dərəcəsini biləcək. Amma onu əməliyyat icra edə biləcəkmi? Yox. Yəni sahələr üzrə hər kəsin fərdi bacarıqları var, iş bacarıqları var. Ona görə mən demək istəyirəm ki, media inkişaf eləməlidir, media öz gücünə güc qatmalıdır. Media ən önəmlisi sahibkarlıq subyektinə çevrilməyə bacarmalıdır. Media reklam bazarında özünü formalaşdırmalıdır, reklam gəlirlərini genişləndirməlidir. Və bütün bu ruçaqları, bütün bu dediyimiz meyarları etdikdən sonra əlbəttə getdikcə inkişaf eləyəcək və o inkişafında biz təzahürünü görəcəyik. Və bu dövlət üçün də vacibdir, millət üçün də vacibdir, xalq üçün də vacibdir, dəyərlər üçün də vacibdir. Mətbuat yaşamalıdır, mətbuat daha böyük, daha güclü olmalıdır. Yəni Azərbaycanın bugünkü mediası kifayət qədər peşəkardır. Mən sizə səmimiyyətlə deyirəm. Yəni bizim kifayət qədər jurnalistlərimiz var ki, mən xaricdə təhsil almış bir insan kimi deyirəm bunu sizə. Azərbaycanda jurnalistikada təhsil almış, fərqi yoxdur, istənilən bir şəxs. Bir çox ölkələrin jurnalistika fakültələrində təhsil alan insanlardan müəyyən mənada bilici baxımından üstünlükləri var. Bacarıq baxımından deyə bilmərəm, çünki praktikdir bacarıq. Bilici baxımından üstünlükləri var. Bizim jurnalistlərimizin də məlumat bazası, bir çox ölkənin jurnalistlərinin məlumat bazasından peşəkar jurnalistlərimizdən söhbət edirəm, çox üstündür. Amma biraz da inkişaf eləmək üçün, yenilənmək üçün, yerində qalmamaq üçün işlər görülməlidir, öz üzərində işlənilməlidir. Yəni sosial şəbəkədən də istifadə etməyə bacarmaq lazımdır. Siz bilirsiniz, indi media subyektləri xaricdə, məsələn mən axırıncı dəfə Qazaxıstanda müşahidə eləmişdim. Qazaxıstanda artıq informasiya resursları özlərinin süni intellekt proqramlarını yaradırlar. Mərkəzlər yaradırlar. Adamlar tək xəbər istehsal eləməyi qoyublar kənara, süni intellekt mərkəzləri yaradırlar. Bir nəfərli, 2 nəfərli əməkdaş vasitəsilə. Bunu niyə edirlər? Çünki bilirlər ki, yeni tendensiya, yeni trendlər var və bu trendlərə ayaq uydurmaq lazımdır. Özünün süni intellekt proqramını yaradır. Maraqlıdır. Və yaxşı olan startapı da satacaq başqa saytlara, başqa informasiya resurslarına.
Mən bunu deməyə gətirirəm. Biz mübarizə aparmalı deyilik, biz qəbullanmalıyıq, ona uyğunlaşmalıyıq, ona uyğun peşəkarlaşmalıyıq. Yəni Bizə bir yaraşan da vəhdət- budur, bizim gücümüz də buna çatır. Bir vəhdət, bir harmoniya yaranmalı. Mən bir daha deyirəm, bizim jurnalistlərin çox gözəl peşəkarlığı var. Və bu sahəyə aid kifayət qədər dəstək var. Yəni Media İnkişafı Agentliyi yeni media haqqında qanunvericiliyin tərtib olunması, media reyestri və bu sadalanan faktorlar var ki, media mühitindəki o çirkliyi aradan qaldırma, media mühitindəki o bir zamanlar hökm sürən o belə deyim, o tozlu dumanlı dönəmi aradan qaldırmağa xitab elədi və bu işə də yaradı. İndi qalır məsələ fərdlərin üzərində. Yəni yenə deyirəm, biraz inkişaf, biraz məsələlərə daha rəngarəng baxmaq lazımdır. Qəzetçilik dönəmi bitdi. Bitməli idimi? Bəlkə də. Bəlkə də bitməməlidir. Bunu deyə bilmərik. Amma bu reallıqlardır da. Kağız dönəmi bitdi. Bəli. Xəbər saytları dönəmi getdikcə prime dönəmini yaşadı və getdikcə sosial şəbəkələrdə yaxşı əvəzləyə bilmir deyə zəifləyir. Azalmayıb, zəifləyib. Müəyyən informasiyalar da artacaq. Çünki internet var və internetin içərisində olan bir şeyin bitmə dönəzi ola bilməz. Amma süni intellekt var. Artıq xəbər saytları sosial şəbəkələr qarşısında süni intellektlə paralel işləyib daha yeni imkanlar yarada bilər. Yəni çox rahatlıqla nəsə eləmək olar. Bunlara qorxmaq yox, bunlara alışaraq yeni imkanlarla yeni belə deyim, startaplar, layihələr ortaya qoymaq olar. Əfsəltin bəy, çox sağ olun. Təşəkkür təşəkkür edirəm bu edirəm. maraqlı müzakirəyə görə və qatıldığınız üçün. Mən təşəkkür edirəm. Çox sağ olun, minnətdaram dəvətiniz üçün. Qeyd edək ki, bu veriliş Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə yardımı ilə Qlobal Media və Siyasət Araşdırmaları Mərkəzinin rəqəmsal məkanda milli kimlik, təxribatlara qarşı mübarizə layihəsi çərçivəsində hazırlanıb.